Böyrək daşları ən çox rast gəlinən xəstəliklərdən biridir. Maddələrin müvəziyyətinin pozulması nəticəsində böyrək daşları əmələ gəlir. Böyrək daşlarının əsas aləməti böyrəkdə ağrı və sidik rəngiməsidir. Böyrək daşının diaqnozu ultrasəs müayinəsi və kompüter tomoqrafiya əsasında qoyulur. Böyrək daşlarının müalicəsi daşların növlərinə, ölçüsünə, yerləşməsinə görə profilaktik, konservativ və cərrahiyyə üsullarla aparılır. Böyrək daşlarının müalicəsi zamanında olunmursa da, uzunmüddətli ağrılar və böyrəy çatmamazlığına gətirib çıxarda bilər.